Prezident İlham Əliyev növbədənkənar Azərbaycan Respublikası prezident seçkilərinin elan edilməsi haqqında sərəncam imzalayıb. Sərəncamda deyilir: Azərbaycan Respublikası Konstitusiyasının 101-ci maddəsinin 1-ci hissəsini rəhbər tutaraq Azərbaycan Respublikası Seçki Məcəlləsinin 179-cu maddəsinə uyğun olaraq qərarı alıram. Növbədənkənar Azərbaycan Respublikası prezidenti seçkiləri elan edilsin. Azərbaycan Respublikası Mərkəzi Seçki Komissiyası növbədənkənar Azərbaycan Respublikası prezident seçkilərinin 2018-ci ilin aprelin 11-nə təyin olunmasını və Azərbaycan Respublikasının Seçki Məcəlləsində müəyyən edilmiş qaydada keçirilməsini təmin etsin. Mərkəzi Seçki Komissiyası bir həftədən gec olmayaraq növbədənkənar prezident seçkiləri ilə bağlı qərar verəcək. Konstitusiyanın 179.2-ci maddəsinə əsasən, prezident növbədənkənar prezident seçkilərini elan etdiyi gündən başlayaraq bir həftədən gec olmayan müddətdə seçkilər Mərkəzi Seçki Komissiyası tərəfindən çərşənbə gününə təyin edilir və 60 gün müddətində keçirilir. Qeyd edək ki, Konstitusiyanın 179.1-ci maddəsinə əsasən, prezidentin elan etdiyi halda növbədənkənar prezident seçkiləri keçirilir. MSK qərar verdikdən sonra bu il aprel ayının 11-i növbədənkənar prezident seçkilərinin keçirilməsi ilə bağlı ölkədə qeyri-iş günü olacaq.